Xırdalan şəhəri bir nömrəli tam orta məktəb hər il olduğu kimi bu ildə qış mövsümünə demək olar ki, tam hazırdır. Adı çəkilən məktəbin direktoru Kəmalə Yusifova bildirdi ki, məktəbdə istilik təchizatı yaxşılaşdırılıb. Rayon rəhbərliyinin tapışıqları əsasında təhsil ocağında istilik tam nəzarətə götürülüb. Bütün sinif otaqları istiliklə tam təmin edilib. Direktor həmçinin bu işlərlə yanaşı təhsil ocağında aparılan abadlıq və quruculuq işlərindən də danışdı. Bildirdi ki, məktəbin idman zalı əsaslı təmirə bağlanıb. Təhsil ocağının həyət yanı sahəsində yaşıllığın artırılması məqsədilə ağaclar əkilir. Kəmalə Yusifova məktəbin bu ilki uğurlarından da danışdı. Vurğuladı ki, məktəbdə dərslər Rus və Azərbaycan bölmələri üzrə peşəkarlıqla aparılır. Abşeron rayonu üzrə yüksək bal toplayan şagirdlərin həmçinin xidməti işində fərqlənən peşəkar pedaqoji kollektivin məhz bu məktəbdən seçilməsi elə bunun əyani sübutudur. Xırdalan şəhər bir nömrəli tam orta məktəbi bu ilki tələbə qəbulunda çox yüksək nəticə əldə edib. Belə ki, məktəbi bitirən 218 şagirddən 150 nəfəri Ali məktəbə sənəd verib. Onlardan 106 nəfəri tələbə adını qazanıb. Bir məzun 600-dən, 17 məzun isə 500-dən yuxarı bal toplayıb. Məlumat üçün bildirək ki, Xırdalan şəhər bir nömrəli tam orta məktəbdə 3300 şagird təhsil alır. Onların da təlim tərbiyəsi ilə 320 müəllim məşğul olur. Gül Əli Quliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.